Xankəndidə ermənilər arasında təşviş yaranıb. Məlumata görə azərbaycanlılar ermənilərə zəng edərək evlərini almaq istədiklərini bildirirlər. Erməni ekspert Tigran Abrahamyan zənglərin kütləvi olduğunu deyir. Paşinyan hakimiyyəti və Arayik Arutyunyana qarşı olan bu iddialar ermənilərin daxili siyasi mübarizəsindən qaynaqlanır. Lakin belə bir şayələrin yayılması Qarabağdakı ermənilərə psixoloji təzyiq baxımından effektlidir. Birincisi, ermənilərdə azərbaycanlıların, sülhməramlıların nəzarət etdiyi ərazilərə qayıtmağı planlaşdırdığı rəy formalaşdırır. İkincisi, edəcəkləri seçimi sürətləndirir. Ya Azərbaycan vətəndaşı kimi yaşamaq, ya da bölgəni tərk etmək. Bölgəni tərk edəcəkləri isə qarşıdakı dövrdə daha real görünür.